Salam hörmətli tamaşaçılar, mən bloger Orxan Şirinli, hər birinizi salamlayıram. Bugün Azərbaycanda gündəm olan xəbəri sizin diqqətinizə çatdıram. Bəli, şad xəbəri sizinlə bölüşəcəm. Belə ki, Nazirlər Kabineti yanında operativ qərargahın bugün çox gözəl bir qərarı oldu. Məhz bu şad xəbəri istəyirəm sizinlə bölüşəm. Karantin qaydaları yumşaldıldı, bir çox sahələrdə yumşalmaya gedildi. İndi həmin yumşalmalar nədən ibarətdir, onu sizin diqqətinizə çatdıracağım. Kanala abunə olub bildiriş butonunu basmaqla yerindəcə bildiriş alaraq izləyə bilərsiniz. Bəli, 2022-ci il martın 6-sından etibarən aşağıdakılara icazə verilir. Belə ki, dövlət orqanlarında vətəndaşların yerində qrup və fərdi qaydada qəbuluna, dini ritual xidmətlərin eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yas mərasimlərinin təşkilinə və keçirilməsinə, bütün kütləvi tədbirlərin, o cümlədən idman tədbirlərinin keçirilməsinə, ictimai iaşə obyektlərində qəlyan avadanlıqlarının istifadəsinə, masaj xidmətlərinin göstərilməsinə, sərnişinləri qarşılayan və yola salan şəxslərin hava limanının terminalına girişinə. Aşağıdakı məhdudiyyətlər isə ləğv edilir. Mədəniyyət obyektlərinin, eləcə də kinoteatrların, teatr və konfrans sallarının, istirahət və əyləncə məkanlarının, həmçinin uşaq əyləncə məkanlarının, habelə iri ticarət mərkəzlərinin nəzdindəki uşaq və digər əyləncə mərkəzlərinin, kinoteatrların fəaliyyəti ilə bağlı vaxt və say məhdudiyyəti. Dini ibadət yerlərinə tətbiq edilən say və eyni vaxtda ibadət üçün nəzərdə tutulan yerlərlə bağlı faiz məhdudiyyəti. Şənlik mərasimlərinin, toy, nişan, ad günləri və s. keçirilməsi ilə bağlı vaxt və say məhdudiyyəti. İctimai yaşa obyektlərində, eləcə də restoran, kafe, çay evləri və bu kimi digər məkanların fəaliyyəti ilə bağlı vaxt məhdudiyyəti, həmçinin hər bir masa arxasında 6 nəfərdən artıq toplaşmaqla bağlı məhdudiyyət aradan qaldırılır. Pandemiya dövründə İctimai yaşa müəssisələrində müştəri qəbulu zamanı tətbiq edilən adam başı sıxlıq normaları, 10 nəfərdən artıq şəxsin iştirakı ilə tədris və repetitor xidmətinin həyata keçirilməsi məhdudiyyəti. Bəli, hörmətli tamaşaçılar, bir daha onu da nəzərinizə çatdıraq ki, bu da mühüm bir xəbərdir. Karantin rejimi ilə bağlı bəzi məhdudiyyətlər qüvvədə saxlanılıb, onlardan biri də qapalı məkanlara girəndə maska taxma qaydasıdır. Məhz bu qaydalara əməl olunmalıdır və eyni zamanda qapalı məkanlara daxil olanda maska ilə yanaşı, eyni zamanda məhz COVID-19 pasportu ilə bağlı yoxlamalar da qüvvədə saxlanılır. Bəli, inşallah daha gözəl xəbərləri çatdırma ümidi ilə mən bloger Orxan Şirinli sizdən ayrılıram. Özünüzdə müğayət olun, sağ olun, salamat qalın. Hər zaman şad xəbərlər işləsiniz.